də deyil. Burada bir mənalı olaraq bağlayıcıdır. Cəsarətlə görüşəndə tarixi faktlardan söhbət açır. Cəsarətlə görüşəndə kimlə görüşəndə? Cəsarət ilə gördün. Deməli bu nədir? Vağnın hansısa əminliyi göstədirmək olmaz. Toy ilə düzə həyatda dənlənir. Aha, burada həm düzənin toy ilə dənlənməsi, həm də vasitə bildirir, birgə dənlənir. Həm də ə ida burada həm zərf ı, qoşma ola bilər, həm də bağlayıcı. Deməli, doğru cavab da C variantı. Ata ilə oğul işə gedirlər, baxın, xəbərə gedirlər. Deməli, bu nədir? Bağlayıcı. Ehtiramla qarşılaşanda salam deyir. Kimlə qarşılaşır? Ehtiramla bu da şəxs. Məsələr ona aid olmayan morfoloji və sintaktik vəzifəni özündə göstərir. Morfoloji nədir? Cəmlənmə. Sintaktik nədir? əhn olmasın. Yəni bunları məsəl olmur. Müəllim olmaq kimi həvəsləri olsa da, necə bir həvəsdir? Onların oxumaqları heç kimi qane etmir. Görürsünüz, oxumaqları burada cəmlənib, həvəsi olması, olmaq kimi həvəsləri, müəllim olmaq kimi necə bir həvəsi müəllim olmaq kimi. Bu isə təyinlədə doğru cavabdır o variant. İndi köçü sözləri müəyyən edin. Vurğun, vurulmaq, onun vurduğu dəqiqə görürsüz burada fel sifətdir bu sadədir. Ən köklü sözlər mütləq düzəltmə olmalıdır. Qırğın, qırılmaq, qırışmaq, qırçılıq. Görürsüz bu üçü qır, qır felindən də amma burada qır ismindən qırçı belə getdi. Quru sözündən qurut, quru luq. Bax burada quru quruluq. Quru sifətindən yaran bu isə quru felindən yaran. Deməli olmaz. Sıxıntı vur qır sözündən qırıntı, sıxılmaq, qırılma. vur sözündən vurdurmaq, yəni sıx sözündən sıxıcı, qır sözündən qırıcı. Deməli, de doğru cavab də variantı. Boş xanaya yazıla bilən sözü müəyyən edin. Ümumidir, mücərrətdir, cümlədə bilmir, düzəltmədir. Söhbət nədən gedəcək? Mücərrəf mənalı isimlər. Yaxşıdır. Hansı cümlədə fərqləndirmiş söz iki cür düşünmək olmaz? Yazılmamış əsər haqqında fikir bildirməyin. Hansı əsər haqqında? Yazılmamış, feli sifət. Bir də əsər yazılmadan Yazılmadan əsər haqqında fikir bildirməyin. Bu qalsın. Oxunmamış kitabları satmayın. Oxunmadan kitabları satmaq iki cür düşünmək olur. Bəli. Görməmiş adamları tədbirə çağırmayın. Görməmiş adamları, məsələn, hansı adamları? Görməmiş adamları. İçməmiş çaydan getməyin. İçməmiş. İçmədən çaydan getməyin. İçməmiş çaydan görürsüz o, deməli elə evet, doğru cavabdır, D variantı. Qurumamış otu tayaya vurmayın. Qurumadan bir də hansı otdur? Görməmiş adamları, yəni görmədən adamları tədbirə çağırmayın. Adamlar birinci görsün sonra. Bir də görməmiş görməmiş, yəni o bir də hər şey qəribə bəxanlar var. Ya. Yazılmamış əsər haqqında hansı? Bir də əsər yazılmadan. Yəni əsər yazılmalıdır sonra. Bir dənə cavabında B variantı. Yani. Bu qədər müəllimlər